özlərini Qarabağəlli adlandıran bir grup şəxsin Bakının Binəqədi rayonunda qarşı durma yaratması, yol kəsməsi, Azərbaycanın müharibə əlilləri, veteranları və şəhid ailələri təşkilatlarının narazılığına səbəb olub. Həmin təşkilatların üzvləri Real TV-yə gələrək mövqelərinin işıqlandırılmasını və Qarabağəlilərinin gözdən salınmasına xidmət edən şəxs və qüvvələrin ifşasını istəyiblər. Gerçək Qarabağəlliləri bildirirlər ki, son günlər ərzində baş verənlərin onlarla heç bir əlaqəsi yoxdur və hadisələrin əsas fiqurları Qarabağəlli deyil. Hamımızın izlədiyimiz o münaqişədə o qeyri-qanuni hərəkətlər olubdu. Mən hesab edirəm ki, biz hüquqi dövlətdə yaşadığımız üçün, yəni hansısa belə deyək, çöl səviyyəsində yox, elə qanunverici müstəvidə, hüquqi müstəvidə araşdırılmalıdır, əgər günahkarlar varsa cəzalandırılmalıdır. Bizi narahat edən məsələlərdən biri də ən vacibi, biz döyüşçülərin adından döyüşçü olmayan və yaxud o sənədi əldə düzgün olmayan insanların istifadə eləməsidir. Biz bununla bağlı aidiyyəti dövlət qurumlarına üzümüzü tutub deyirik ki, bu sahədə ciddi araşdırmalar aparmaq lazımdır. Necə olur ki? Harda bir obyekt var, harda bir nəqliyyat marşrut xətti var, harda bir zəbt olunan ev varsa bu qrup oradan çıxır. Bak, bunu da mən başa düşmürəm, bunu da mən anlamıram. Və qəribə budur ki, bunlar hərdən şəhid ailələrinin üstünə gedirlər. Yəni, fakt, əlimdə fakt olaraqdan deyirəm, şəhid ailələrinin üstünə gedirlər. Bu da qəbul olunmaz şeydir. Və bax, bu adamlardan zərər görmüş, psixoloji travma almış, orqan itirmiş bu adamlardan da bu şəkildə istifadə eləmək özü böyük bir cinayətdir. Onların arxasında kimlərsə var, onlar durub dururkən bu işi görmürlər. Biz bunları tanıyırıq. Bunların başçısı Məhəmmədəli adında bir saxta bir əlildir. Yəni 2011-ci ildə bu adamın ayağı kəsilib, Rusiyada vurublar onu, Rusiyada. 2014-cü ildə saxta yollarına yəqin ki, hansısa məmura pul verməklə, rüşvətlə, təbii ki, belə olar. 2014-cü ildə bu adam Qarabağ əlliyini alıb. Əslində isə 95-ci ildə də bu fərariliklə əf fərmanına düşüb. Həmin bunların başçısı Məhəmmədəli. Yəni, mən istəyirəm xalqımız bilsin ki, bu, bunların başında duran, onların başında duran ki var, hər yerdə qışqırır, bağırır, ajam, filan, cürbəcür qışqırıqlar. Ki xalqın, bizə xalq da biz normal, əgər mən də bilməsəydim, tanımasaydım, mən də qəzəb hissi yaranardı, istər-istəməz nifrət hissi yaranardı. Amma mən bilirəm, mən tanıyıram bunu. Mən bilirəm ki, bu saxtadır, bu ayağı başqa cür kəsilib. Bu müharibədə döyüşməyib ki, bunun ayağı kəsilsin. Bu adamın kağızı var, şizofreniya. Yəni, bunu polislər tuta da bilmirlər ki, bu şizofrenikdir. Bu adam, xahiş edirəm bunu biraz böyük planda göstərin. Burada çox gözəl izah olunub. Bu adam şizofrenikdir. Bu adam hırzırqanmır, bu adama heç nə izah eləmək olmur. Bugünləri Azərbaycan müxalifəti bundan çox yararlanır. Mənə pis təsir göstərən budur. Ümumiyyətlə, müxalifətin hərəkətlərində bir anarmanlıq var. Dövlət başçısı və yaxud qoca hansı bir qərar qəbul edirsə, o qərarın əleyhinə gedirlər, başlayırlar, bunu da qurublar mövzularını. Mənim öz döyüşçü yoldaşım, hörmət elədiyim döyüşçü yoldaşım, mənə zəng eləyib. Deyir ki, Bakıda tikinti gedir. Bir 10 dənə, 15 dənə əli lazımdır. 10 gün müddətinə onun yeməyini də verirlər, içməyini də verirlər, yataq yerini də verirlər. Sonra da o adamlara hörmət eləyəcəklər. Mən dedim ki, dedim, ay, qardaş, o vətən uğrunda, torpaq uğrunda bizim qanımız tökülür o torpaqlara. Biz döyüşmüşük. Bizi pulla alırlar. Bizi pulla alırlar. Bizi özümüzünkilər satır. İndi bunların da hamısını, qardaş, valla, billahi, eləyən, saxta yoluna gələnlər var. Bu əlilliyə yaraşan, Nəsərxanın orada əlilliyi var veteranı. Ay qardaşlar, onların ətrafına yığılan, güya ki, o hisslərinlə gedib, 5 maat, 3 maata yığılan insanlar. Getməyin bunların arxasında. Bunlar bir iğrənç bir şeydir. Bunların əlinə kimsə səhv eləyib, düz eləyib, bunlar pula gediblər. Bundan bir gün, iki gün sonra əlinə estafet gedirib, adını o radikal müxalifət qoyan iğrənç insanlar bundan estafet götürüb, Həz yerə səs-küy yayıblar. Ermənistandır, Gürcüstandır, Rusiyadır. Bütün dünyada baxıb bizə gülürlər. Biz elə Qarabağ əlləriyik bəyəm. Biz Qarabağ veteranlarıyıq. Bu vətənin dayağıyıq biz. Əlil və veteranlar, şəhid ailələrinin üzvləri onu da bildirdilər ki,
Dövlət onlara qayğı göstərir, mənzillə, avtomobillə təmin edir, şəhid ailələrinə bir dəfəlik ödəmə verilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən reala verilən məlumata görə, indiyədək Qarabağ əlli və şəhid ailələrinə 7000-ə yaxın mənzil verilib.